Qadınlar qolundan salamlar. Bugün mən fidan sizlərə saç baxma haqqında danışacağam. Günümüzdə ən çox problemlərdən biri olan saç dökülməsi, saç qırıqları, ümumiyyətlə saçın uzanmaması ən əsas da aktual mövzulardan biridir və mən də qərara gəldim ki, bu haqda sizlərlə danışım və sınadığım və çox sevdiyim bir maska haqqında sizlərə məlumat verim. Belə isə onu deyim ki, sizə bugün soğan suyu haqqında məlumat verəcəm. Sizin də bildiyiniz kimi soğan suyu çox problemlərdə istifadə olunur və çox reaksiyası da, effekti də çox görünür. Bundan 4-5 il əvvəl mən soğan suyu maskasını necə tanış oldum, onu sizlərə bölüşəcəm. 4-5 il əvvəl mənim saçlarım uzanmırdı. Bunu da əlavə edim ki, indi deyərsiniz ki, izləyənlər deyə bilər ki, saç qısadır və oturub saçın uzanmasından danışır. Ona görə videoda şəklimi qoyacağım, həmin maskanı saçlarıma tətbiq etdiyim dönəmdə şəkillərini qoyacağım. Onda görəcəksiniz ki, necə saçlarım həqiqətində canlı görünür. 4-5 il bundan qabaq saçlarım uzanmırdı və mən də araşdırdım, maskalar haqqında öyrənməyə çalışdım ki, artıq saçlarım uzansın. Və soğan suyu haqqında öyrəndim, tətbiq etməyə başladım. 2-3 dəfə idi ki, artıq etmişdim. Çox effektim tez şəkildə göstərdi. Ətrafdakı insanlar, yaxınlarım, tanışlarım dedi ki, saçlarım çox gözəl olub, tez uzanıb, ümumiyyətlə qalınlaşıb və ən əsas da, ən gözəl özəlliyi də saç rəngimi daha çox açıb. Yəni, saç uclarımın, demək olar ki, ucları sarı rəngdədir. Və hər kəsə soruşurdu ki, rəng qoymuşsan, nəsə dəyişikliyirəmsən, mən heç bir şey etməmişdim, sadəcə soğan suyunu tətbiq etmişdim. Ona görə də sizə də çox tövsiyə edirəm, xeyir görərsiniz, zərər görməzsiniz. İndi isə keçib alaq maskanın hazırlamasına. Maska üçün lazım olan ərzaqlar, adından da bəlli olduğu kimi bir ədəd baş soğan, bir diş sarımsaq və evdə varsa yaxud da siz istəyirsinizsə, 1-2 ədəd dəfnə yarpağı və sizə də məlumdur ki, dəfnə yarpağının bir çox şeylərə xeyri var. Günümüzdə də çox istifadə olunur. 2-3 stəkanda su və qoyursunuz qaynamağa. 5-10 dəqiqə qaynadıqdan sonra, qaynadığını da necə bilirsiniz, baxdığınız zaman əlavə etdiyiniz ərzaqlar suyun üzərinə çıxıbsa, artıq maskanız hazırdır deməkdir. Və onu da çatdırım ki, bu maskanı təmiz saça tətbiq etmək lazımdır. Çirmisinizsə, yaxud da saçınızı yumusunuzsa, həmin günü tətbiq etsəniz, daha effektini çox və tez görəcəksiniz. Maskanı çox isti şəkildə, yaxud da çox soyuq şəkildə istifadə etmək. İlıq şəkildə istifadə olunur və təmiz saça istifadə olunur 10 gün bu şəkildə. Kimisə köməyi ilə saç diblərini masaj edərək maskanı tətbiq edə bilərsiniz. Ondan sonra saçda 1 saat saxlanılır. 1 saatdan sonra istəsəniz su ilə yaxalaya bilərsiniz, istəsəniz yaxalamayın. Yəni, saxlayın, saçınızdan qalsa daha çox effektini görərsiniz. Çünki şampundan da yumayın məncə. Çünki bilirəm, çoxları bu soğan suyunu kimə demişəmsə, məsləhət görmüşəmsə, ilk sözü bu olub. Qoxusu gələr, nə bilim, iyi gələr, amma qəti heç bir qoxusu iyi gəlmir. Onu mən sizə zəmanət verib deyirəm, çünki özüm sınayıram. Yəni, elə bir şey olsaydı, özüm də istifadə etməzdim. Məmnun qalacaqsınız, sınayın və rəylərə fikirlərinizi yazın. Gözəl qalın, baxımlı qalın, nəsəsi da bizimlə qalın. Hələlik!